Cinayet ve cezada herkesi şoka salacak qətl hadisesi. Ana 3 ve yaş yarımlıq iki oğlunu vəhşicəsinə qətl etdi. İstintak materialları. Böyle ayağı aşağıydı, başı da buduydu, tutum beləsini bıçağı çektim. Yalan ifadeler, ata feryadı. Vagifin ayaklarını çarpaya bağlamıştı. Cezanın hükmü. Təqsirli bilinerek barəsində 18 il müddətinə azadlıqdan məhrum etmə cəzası təyin edilmiştir. Oktyabrın 23-ü saat 23.15'də Real Cinayetler Esasında Aqil M. Quliyevin təqdimatında Cinayet ve Ceza.